Təbii ki, uşaq əgər bilsə ki, ağlamaqla valideynləri ilə manipulyasiya edə bilər, bu səhərsi günü bütün istəklərini fikirləşəcək, mən ağlamaqla, IQ salmaqla, qışqırmaqla əldə eləyəcəm. Və həyata da bu cür baxacaq. Mən hər şeyi əldə eləyə bilərəm. Ağlamaqla, IQ salmaqla. Ancaq həyat mübarizədir, həyatda bir çox çətinlikləri səbirlə keçmək lazım. Bu uşaqda səbir formalaşmayacaq. Bu uşaqda bəzi şeylər olmaz anlayışı. Nəyin bahasına olursa olsun, pis, yaxşı, hər istədiyimi mən əldə eləməliyəm, təfəkkürü formalaşır. Amma bir məqam da burada xüsusilə diqqətə layiqdir. Valideynlər uşaqlarına hansısa bir məsələdə qadağa qoyanda bu yox, bunu etmə dedikdə bacardıqları qədər o məsələni bunları izah etməyə çalışmalıdırlar. İzah çox mühümdür. İnsan psixologiyasında belə bir tendensiya xasdır. O şeyin ki səbəbini bilmir. Ona səbr etmək, onun qarşısında dözmək çox çətindir. Mən niyə bu istəyimə yox deməliyəm? Axı mən onu istəyirəm. Uşaq bu cür düşünür. Ancaq ona düşünməyin ki, balacadır, o anlamır. Ona öz düşüncəsinə uyğun, yaşına uyğun formada bir izahlar verməklə uşağı qani etməyə çalışmaq lazımdır. Qani olmasa da yenə də siz öz fikrinizin düz bildiyiniz işi, o qadağanı ona tətbiq edin. Ancaq uşağa izah eləmək bu çox mühümdür. Bəzən vaxtınız yoxdur izah eləməyə. Ancaq bir qeyd vurun. Mən səni sonra başa salaram, burada sənin zərərlərin var. Bu yaxşı şey deyil. Vaxtınız yoxdur, başa sal, sonra izah eləyərəm. Diqqət əgər etmişsinizsə, uşağa bu cür deyəndə uşaq bunu unutmur. O şeydən çəkilir, sonradan soruşur, axı demişdin ki, burada zərəri izah eləyə, o zərər nədir? Yəni, bu onu göstərir ki, uşağın deyilən bütün sözlər onun zəhninə həkk olunur və bu artıq o qadağanı səbəblə əlaqələndirir. Yəni, bu olmaz. Ona görə ki, pistir, ona görə ki, filan-filan zərərləri var. Bu əlaqələndirmə nəticəsində o qadağa bunun beyninə tam oturur və uşaq gələcəkdə də bunu eləməyəcək. Ancaq indi diqqət edin, biz deyirik ki, bunu etmə. Heç bir səbəbi də gətirmirik. Uşaq soruşur, niyə axı mən istəyirəm? Ona görə ki, mən istəyirəm. Valideyn deyir ki, ona görə ki, mən istəyirəm. Mən şəxsi istəklər... Yəni, sadəcə olaraq mən istəyirəm. Yəni, başqa bir zərər, başqa bir sənin üçün burada fayda var, bunu etməyində zərər var. Bu cür izahlar gətirilmir. Onda nə baş verir? Uşaq təbii olaraq öz istəyinə qarşı valideyn çıxdığına görə, valideyni öz istəyi qarşısında bir bariyer görür. Bu davam edəndə valideynə qarşı bir ikrah, valideynlə öz arasında bir uçurum yaranır. Uşaq vaxtı bu uçurum o qədər böyüyür ki, yeniyetmə yaşında artıq valideyn uşaqla kontakta girə bilmir. Onlarla ünsiyyət qura bilmir. Onu istədiyi kimi artıq ona qadağalar heç bir zaman onu tətbiq elə bilmir. 15-16 yaşında uşaq bir də görürsünüz ki, valideynin üzünə qayıtdı. Və ilk azadlıq əldə edəndə o qadağaları başlayacaq tətbiq eləməyə. Bəzən onun zərərini anlasa da valideynlərinə və keçmişinə bir üsyan olaraq, uşaqlığına bir üsyan olaraq o işləri icra eləyəcək. Sırf ona görə ki, mənə uşaqlıqda imkan verməyiblər bunu edim, indi mən bunu edirəm. Və hətta o tam müstəqilliyə qədər vaxtlarda da valideyni onu görməyəndə o işləri icra eləyəcəklər. Yəni, onu nəzarət eləmək çox çətin olacaq. Ancaq bunu izah eləyəndə, o zərərlə izah eləyəndə, uşaq beynində formu mənim bu həddin artıq mühəndir.